Vaxtınız xeyirli olsun. Dəyərli izləyicilərimiz, xoş gördük. Telemekanın ən baxımlı, sevimli mətbəx verilişi olan anamın yeməyindən yoxdur verilişində. Anamın yeməyi deyirik, amma ata evindəki yeməklər hər zaman daha əziz olur hər kəs üçün. Oğlanlı, qızda fərqi yoxdur. Bu hər kəs üçün belədir. Çünki orada uşaqlıq xatirələri var. Elə bayağı biz də Araz FM-də bu barədə dadlı şovda danışırdıq daha ətraflı. Düzdür, biraz qəmgin notlarda, kövrək hisslərdə olsa da, amma bu hisslərin hər biri bizim üçün doğmadır. Niyə görə bu mövzu? Dünənki görüntülər o ata yurdunda bizə, ata yurdumuz Azərbaycan, doğma diyarımız Azərbaycandır və hər bir diyarı, hər bir görüşəsi bizim üçün özəldir, gözəldir. Amma Şuşada olan görüntülər, o hər bir kadr bizim üçün bambaşqa hisslər yaşadır. Dostlarımızdan məlumat verim və ondan dərhal sonra bizim bir dostumuz da bugün qonağımızdır. Onu təqdim edəcəm. Qəşəng ifa ilə başlayacaq. Amma birazdan verilişimizin baş sponsoru isə Muhabbət Düyləridir. Muhabbət Düyləri dən-dən qalır, artımlıdır və bişəndə əzilmir. Mətbəxinizi dadlı və doyumlu Muhabbət Düyləri ilə zənginləşdirir. Muhabbət Düyləri duzlu suya qoymadan da dən-dən qalır. Dəmləndikdən sonra daha da uzanır, yapışmır, artımlıdır. Xüsusi sponsorumuz Kontaktom-dur. Kontaktom-da isə yalnız bir gün, iyunun 18-də Kontaktom-un inşaatçılar Bakıxanov stansiya mağazalarında baş tutacaq ənənəvi axşam bazarı kampaniyasını qaçırtmayın. Axşam saat 9-dan gecə saat 12-yə qədər davam edəcək kampaniyada 50%-dək endirimlər sizi gözləyir. Nur çörək, nur çörək dadlıdır, ləzzətlidir, faydalıdır. Nur çörək hazırlanmasında istifadə olunan unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörək istifadə etdiyiniz zaman mədədə köp və ağırlıq olmaz. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir və zavodda gigiyenan qorunması ilə bağlı xüsusi şöbədə fəaliyyət göstərir ki, bu da çörəyin istehsalının daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. Bizim ev mebel şəhəri, burada yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri əldə edə bilərsiniz. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Davamlı və maraqlı endirim, yeni evlənlər üçün sürpriz hədiyələr, böyük park yeri olan bizim ev mebel şəhərinə tələsin. Hər şey süddən başlayır. Prostakvajna isə Belarusiya fermalarından ən yaxşı, təzə, keyfiyyətli, ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif edir. Bu, sevimli ailə üzvlərinizin də çox dəyər verdiyi məhsul olacaq. Odur ki, Prostakvajnadan sevə-sevə istifadə edə bilərsiniz. Bello-ya təşəkkürlərimiz var. Bello Yaşad Fondu ilə əməkdaşlığa start verir. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna iadə olunur. Artex isə bütün ağrıları götürür və oynaq ağrıları osteoxondrozdan əziyyət çəkirsinizsə, yalnız və yalnız Artex Plaster sizin köməyinizə çatacaq. Artex-i bütün apteklərdən əldə edə bilərsiniz. Təşəkkürlər dostlarımıza və xanəndə. Dəyərli ifaçı, gözəl insan, gözəl qəlbli bir insan bugün bizim qonağımızdır. Onu bir çox verilişlərdə də görürsünüz və budur. Elgiz, dəyərli xanəndəmiz Elgiz bugün bizim qonağımızdır. Elgiz, xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük, hər vaxt. Və hər zaman sizi görmək xoşdur və hər zaman da ifalarınız insana ləzzət edir, insanın könlünü oxşuyur. Və bir ifa ilə başlayaq, ondan sonra söhbətimizə davam edək. Həvəsi var gülüşündən Yazın baharın
baharın nefesi var gülüşünden. Sevip sevilmek hevesi var gülüşünden. Yazın baharın nefesi var gülüşünden. Sevip sevilmek hevesi var gülüşünden. Fasede ve Elgiz Bey teşekkürler ifa içinde. Çok sağ olun. Geldiğinize göre de. Minnettarım. Salamlıyorum aziz dost sizi. Sizin timsalınızda bu güzel kollektivinizi, ailemizin Xəzəri olan Xəzər Televiziyası ailəsini salamlıyorum. Ve bizi değerli vaxtını ayırıp bizi izleyen bütün tamaşaçılarımızı salamlıyorum. Allah Azərbaycanımızı korusun. Ben qonşu kanallarda da sizin çıxışlarınızı izleyirəm. Bu yaxınlarda çok sevdiğim, çok hürmet ettiğim bir insanın Səhri xan verilişində də olan ifalarınızı dinlədim. Və doğrudan da zövq vericidir. Ümumiyyətlə, muğamatımız zövq vericidir. Çok bizim şeiriyyatımız, bizim ədəbiyyatımız zövq vericidir. Və hər biri bizim üçün dəyərlidir, əzizdir. Milli musiqi bizim mentalitetimizdir, həqiqətən. Səhri xanım, mən də salamlayıram.
Size de öz daha, bir daha teşekkürümü bildiririm. Var olun. Her zaman kaşem bir rengi çayımız var. Özde onu yarpızla, nane, bəli, təzə nane yarpaqlarını demliyorum. Soruşmak istedim ki, ne vurmuşsunuz buna maşallah. Təzə yarpız özde tərdən gəlib, təzə gəlib. Yəni qurudulmuşundan da deyil. Kaşem bir yarpızla çay demlemişik. Ve dostlar, bugün ben ne hazırlayıram burada? Dünən belə bir qəbahət işlətdik. Belə bir dünən, yox silən gün daha doğrusu, ondan əvvəlki gün. Ne oldu, ne günahım oldu? Apardım uşaqları dəniz kənarına və uşaqlar dənizdə xəstələndilər. Bu mənim günahım oldu, mənim səhvim oldu və başladım dünən bu səhvi düzəltməyə. Və təbii ki, həkim, o yan, bu yan, bunlar hamısına baxdılar, pediatrlar və dedilər ki, sən demə uşağa dənizdən virus düşüb, çöp düşüb və bunun müalicəsi getməlidir. Müalicəsini aparıq, amma əsas məsələ nədir? O müalicənin əsasında qida və qidaların içərisində bir nömrəli olan bir şorba var. O şorbanı hazırlamaq. Həmin şorbanı hazırladıq, uşağa çox gözəl təsir göstərir uşağın mədə bağırsaq sisteminin yığılmasında. Çünki onun qusmaları çox olur. Artıq hərarət olmasa da, hərarət olanda bilirsən ki, necəsə onu müdaxilə edə bilirsən. Amma hərarət olmadan qusma olur, halsızlıq olur, nəfəs almada problemlər olur. Artıq onun bir çarəsini tapırsan və bu şorba onu çox gözəl təsir göstərir. Mən əminəm ki, hal-hazırda, çünki pediatr da bunu bildirdi, hal-hazırda belə problem yaşayan uşaqlar da çoxdur. Ona görə də bax belə bir şorba hazırlayıram dostlar. Bu şorbanı rahatlıqla siz də hazırlayın. Uşaq üçün çox gözəldir, çox gözəl effekt göstərir. Onun bədəninin müqavimətini artırmaq üçün. Onların immuniteti yüksəkdir öz yerində, amma o möhkəmliyi, o bünövrəni daha da bərkidir. Toyuq şorbası adıdır, amma bu bildiyimiz sadə bir toyuq şorbalarından deyil. Necə hazırlayırıq bu toyuq şorbasını? Mən yenə də broilerdən istifadə elədim, amma qətiyyən broilerdən yox, kənd şorbasından istifadə edin. Mən burada bunu uşağa verməyəcəm. Ona görə də broileri rahatlıqla istifadə etdim, heç bir qoxusu yoxdur. Yaxşı olar ki, kənd şorbasından istifadə edin. Yaxşı da bir toyuq olsa və yaxud da yaxşı xoruz olsa lap yaxşı olar. Qoca xoruz olsa lap yaxşı olar. Onu qəşən çoxlu bişirin, amma qaynatmadan bişirin, paqqıldatmadan bişirin, tərkib hissəsini dağıtmadan bişirin onu. Və tam bişəndən sonra, toyuq artıq yumuşalandan sonra onun içərisində soğan əlavə edin. Soğanı şorbaya əlavə edəndə çalışın çox qaynama olmasın. Burada yüngülvari bir qaynama var. Çünki qapağı bağlı idi, az otdadır. 4-cü dərəcədə qoymuşam mən bunu. Amma ki, birazdan bax qaynarı yatacaq. Qapağını açmıram ki, soğanın tərkib hissəsi və oradakı işgənə, oradakı bulyonun tərkib hissəsi dağılmasın, parçalanmasın deyə. Ona görə qapağını bağlı saxlayıram. Bu biraz qaynamada qalsın. Tam olaraq orada toyuq ətindən ayrılana qədər, bişənə qədər onu bişirəcəm, saxlayacağım. Və tərəvəz, meyvə bu halda heç qətiyyən məsləhət görülmür. Bir çox tərəvəzlərdən, meyvələrdən ümumiyyətlə məsləhət görülmür. Amma tərəvəzlərdən nələrdən istifadə edə bilərik? Biberlərdən, sonra yer kökündən, bir də mən ora badımcan əlavə eləmişəm. Badımcanın da xüsusi tərkib hissəsinə görə, onun strukturuna görə. Bunları yağda pörtlədəcəm, qovurmayacam, pörtlədəcəm. Qızartma olmasın. Sadəcə pörtlədmə texnologiyası ilə qapağı bağlı qazanda pörtlədirik bunu. Üzərinə xırda buğda yarmasından, yəni bulqur dediyimiz buğda yarmasından tökəcəm. Daha sonra bununla tam yaxşı o bişəndən sonra üzərinə həmin o bulyondan əlavə edib, işgənədən əlavə edib tam olaraq bunu bişiririk. Bişməsinə az qalmış ora xırda əriştələrdən, verməşillərdən əlavə edəcəm. Daha sonra qapağını bağlayırıq. Ən sonda bir bağlaca, elə uşaq var ki, heç göyərtini sevmir. Əgər o uşaqlar göyərti sevməyən uşaqlar, uşaqlarınız varsa, o zaman bunu təmiz bir tənzifə, göyərtini təmiz bir tənzifə bükün. Atın şorbanın içərisində, göyərtinin tam olaraq dadı, ətri, ləzzəti keçsin şorbaya. Ondan sonra onun tənzifindən bir yerdə çıxardıb atarsınız bir kənara. Yəni, o tam olaraq uşaqlar görməsin deyənə, yemək yiyə bilmirlərsə deyənə, amma tərkib hissi olaraq lazımdır. Bu öz yerində, amma tərkib hissi olaraq orqanizmə, ruha lazım olan bir də ruhumuzun qidası musiqidir. Xəstələnəndə və yaxud da halsız olanda, kefiniz olmayanda hansı musiqi qulaq asırsınız? Yoxsa musiqinin bir fərqi yoxdur sizin üçün? Təbii ki, elə özümüz üçün zümzümə edirik həmişə. Amma Allah xəstəlik qismət eləməsin. Xəstələnəndə təbii ki, biraz qəmgin notlara dəyirik də. Qəmgin notlardan oxuyuruq. Daha çox qəmgin notlara. Dünən bir görüntü gördüm. O mənə dünən, yox, ondan əvvəlki gün eləm.
O görüntülər məni çox təsirləndirdi. Mənim bir yaxın bildiyim bir dostum var, Novruz adında. Salamlayıram onu. Düzdür, izləmir, çünki hal-hazırda yoldadır və Qarabağdan geri dönür. Şuşaya gedib, işlə əlaqədar təbii ki, o bölgəyə getmişdi. İndi orada bir şərait olub, bir evini də görə bilib. Gedib evini çəkmişdi və mənə də göndərmişdi, baxdım. Və o evinin görüntüsü, o təəssüratlarını mən onunla bir yerdə yaşadım. Və çox təsir elədi mənə həqiqətən də. Yəni, illər öncə, 29 ilin öncə çıxdığı evə yenidən geri dönmək və onları görmək, o ab-havanı görmək başqa bir hissdir. İşğaldan azad olmuş torpaqlarımızda olmuşsunuz mu? Hələ ki, olmamışam. Düzdür, sərhət bölgələrində olmuşam. Döyüşlər gedən zaman konsertlərdə. Amma inşallah yəqin ki, dəvət alıb gedərik Allahın izniyle. İnşallah. Sizin üçün daha maraqlı olan bölgə, hissə hansı tərəfidir? Mən özüm də Ağdam rayonundanam. Bəli, bəli. Qarabağımızın bir dəfə dərsində bəli, güşələrindən olan Ağdam rayonundanam. Mənim üçün təbii ki, Azərbaycanımızın hər bir bölgəsi əzizdir. Amma Kəlbəcəri, Şuşanı daha çox təbii ki, Ağdamda oğulların sırasında olmaqla görmək istəyərəm. Eviniz xatırlayırsınız, yoxsa yox, bilmirəm. Evimizi xatırlayıram, əlbəttə küçəmizdə xatırlayıram, evimizi də, həyətimizdə. Qonşularınızı? Qonşularımızı yalan deyərəm, 6 yaşım vardı. Eviniz təxminən haradaydı? Məsələn, biz sizə gəlmək istəyirik və siz oradasınız, inşallah olacaqsa az qalır. Fizioli küçəsi. Fizioli küçəsində. Bəli, o 2 nömrəli məktəbin yan tərəfində. Aha, mən necə xatırlayırsınız? O uşaqlıq illərini, o evləri... Bizdə elə bir ki, həyət böyüydü, həyət sahəsi. Yəni, orada Atamgil 4 qardaşlar, 3 qardaş bir həyətdə, yəni hərəsi öz üçün ev tikdirmişdi. Çox maraqlı idi, belə demək olar ki, elə ailələr bir yerdə olanda, yəni çoxluq idi o. Yəqin ki, xüsusi yeməkləriniz də olub ki, Ağdam mətbəxinə aid olan Ağdamların hazırladığı yeməklər. Ağdamların sevdiyi ən çox kebab olur, plov olur, dolmadır. Daha kalorili yeməklər. Bəli, bəli. Yəqin ki, o adət indi bugünə qədər də sizdə qaldı. 100%. Yəni, yeməklər seçərkən daha kalorili yeməklər üstünlük verirsiniz, yəqin ki. İndi mən biraz zəhəb olduğuma görə... Yemək kafesiniz, yemək barədə bir... Qət şəkildə. Yoxdur ümumiyyətlə heç. Xeyr. Seçim, heç bir. Seçim təbii ki var, o xoşladığım yeməklər var. Amma yəni belə Allahın verdiyi nimətdir. Yəni kafesim yoxdur yemək. Ex-bob, çayı içən kimi nəsə hiss etdin ki, yox, bu nəsə başqa dadlı. Orası elədir. Bu adi bir çay deyil. Ümumiyyətlə, bitkilərə yanaşma xüsusiyyəti necədir? Tanıyırsan mı bitkilərin çoxsun? Qarabağların hansını dindirsən, bütün bitkilərdən xəbərdar olur. Təbii ki, çaya ən çox vurulur kəkli otu, sonra mən evdə də nanə, yarpız belə çaylara, yəni bu ədviyyatlar qatılır. Çox xoş deyirəm. Onu biləm ki, xeyri də var. Xeyrinə görə də, yəni onun bir müalicəvi xüsusiyyətləri təbii ki... Bəli, müalicəvi, bəli. Yəqin ki, uşaq vaxtı... Qarabağlar azarlayanda deyir. Azarlayanda, xəstələnəndə. Yəqin ki, o bitkilərdən, bir dəmləmələrdən istifadə edirik. Dəmləmələrdən, bəli, itburnu deyilirdi. İtburnunda. Sonra gülxətmi. Gülxətmi, hə. Hə, gülxətmi çiçək. Sonra bizdə ən çox modluq bankalanmaq. Aha, quru hicama. Bəli, quru hicama. Bunu elmi dinləndirsə, quru hicama. Sonra çorbaların hazırlanması, bunlar da zihnində. Bəs bu, oxumaq sevdası. Bu xanəndə olmaq sevdası haradan gəldi? Qarabağın sadə, Qarabağda uçan, Qarabağda səsini çıxaran sadə bir quşun da avazı bir başqadır. Bəli. Yəni, orada oxumamaq mümkün deyil o havada. O havadan sudandır, mən elə biləm. Torpağın, necə deyərlər, qüdrətidir və bir də mühit də böyük şərtdir. Yəni, biz gözümüzü açıb ağlımız kəsəndən, yəni, necə deyərlər, el şənlikləri olsun. El şənlik deyəndə daha təbii olması üçün toylar deyim, toylarda. Yəni, sonra həmişə elə böyüklərimizin danışmalarında, elə mənəndə, yəni bu sənət sevgisini duyuruq və bundan da
İndi təbii ki, səs də ki Allah vericisidir. Elə o səsi eşitmək istəyirik və sizin ifanızda gözəl bir mahnını dinləmək istəyirik. Allah yaxşı olar. Sana mana şarahtılar eşkimizi.
Elgiz Əliyev, teşekkürler. Elgiz Bey, bu köhnə mahnılardandı ya. Sözün əsli mənasında. Bizim mərhum sənətkarımız Balaoğlan Əşrafov repertuarlandı. Bəli, bəli. Allah rəhmət eləsin. Halallığını da almışdım, Allah rəhmət eləsin. Xoşum gəldi mahnıdan. Çox qəşəng mahnıdır və deyim ki, şəxsən mənim dilimdə əzbər olan mahnılardandır. Və doğrudan da adama ləzzət edən həm sözləri də belə uyğun, həm burada ritm yüksəkliyi var, həm də istəyirsən biraz... Həm nikbindir, həm biraz da ki adamı qəmgin notlara köklüyor. Amma reklamdan əvvəl oxuduğunuz mahnı da çox gözəl idi. Bəli, o necə deyirlər, onu sırf mən Qarabağ ləhcəsi ilə oxumuşam. Bizdə anıya nənə deyirlər, atıya da qağa deyirlər, qağam. Dədə də deyirlər, qağa da deyirlər. Məndə anam məsələn atasına qağa deyirdi, anasına nənə, amma atam dədə mama deyirdi. Deyim ki, ləhcələrimiz, şivələrimiz, bunların hər birinin özünə məxsus gözəllikləri var. Bəli, bəli, əlbəttə. Kimsə çalışır baxca, başqa ləhcədə danışsın, özümdə də artıq deyişdi, başqa ləhcədə danışsın. Kimsə çalışır ki, öz ləhcəsindən yavaş-yavaş çıxsın, ləhcəsini tərk etsin. Amma mənə elə gəlir ki, heç kəs bundan qaçmasın. Bəli. Necə sənsə, olduğu kimi qal. Təbiilik pozulur. Amma efirlər, təbii ki, efirlərdə bunu qorunmaq lazımdır. Əlbəttə, efir. Çünki müəyyən şivələr var, müəyyən sözlər var ki, onlar dil leksikonumuzda belə də bir şivələrdə, bir ləhcələrdə olmuş olsa belə onları efir üçün demək uyğun gəlməz. Uyğun gəlməz, bəli. Efirin öz, təbii ki, çərçivəsi var, düzdür. Amma belə həyatda hər kəs öz şivəsində daha çox sevir. Elə daha şirin. Əlbət ki, əlbət ki. Hər bir bölgənin özünə məxsus gözəllikləri var. Elgiz bəy, xoş gördük bir daha. Çayınızı təzəliyim. Xeyr, çox sağ olun. Əladır. Noşacağınız, noşacağınız. Elgiz bəy, ailəlisiniz. Bəli. Və uşaqlar... Evlat hələ ki yoxdur, Allah qismət eləsin. İnşallah, inşallah. Allah qismət eləsin, Allah qismət eləsin, xeyirlisindən. Evladın hər birinin, Allah hər biri və xeyirlisini nəsib etsin. Amma müəyyən səbəblərdən hansısa evdə evlad payı yoxdursa da, mən bunu hər zaman deyirəm, sadəcə onu o tərzdən qəbul edin ki, Tanrı yəqin ki, məsləhət bilmir. Xeyirsiz övladdansa məsləhət bildiyi vaxta inşallah versin. Məsləhətlisi olsun inşallah hər zaman, hər bir ailəyə. Amma arzum odur ki, hər ailədə, hər evdə körpə səsi gəlsin. Çünki dünyanın ən gözəl muğamı odur. Dünyanın ən gözəl səsi odur. Ən gözəl mahnısı, ən gözəl səs çaları odur ki, səhər səni o səs oyadandı yuxudan daha gözəldir. Bəli, mən də sizin arzunuza qoşuluram. Ən gözəl səs elə körpə səsdir. Allah bütün evlərə körpə səs qismət eləsin inşallah. Bəli, və yadıma düşdü məşhur Victor Hugo-nun dediyi bir söz. Deyir, dünyada uşaq qığıltısından gözəl himn yoxdur. Himn yoxdur. Və bu həqiqətən də belədir. Gözəl sözdür, bəli. Mən deyərdim, ana laylasından gözəl muğam yoxdur. Çünki ana laylası ilk muğamdır bizim üçün. Bəli, bəli. İlk alqışdır. İlk əzizləmədir, ilk səsləmədir. Bunların hər biri bambaşqa gözəllikdir. Bunu biz çox gözəl anlayırıq. Hər bir o böyük sənətkarın, gəlib ən yüksək zirviyə çatmış sənətkarın da necə deyərlər, qulağı ilk olaraq ana laylasını eşidir. Bəli, düzgün vurğuluyorsunuz. Bizim eşitdiyimiz ən gözəl musiqi ana laylasıdır. Və atalarımızdan gəlmə belə bir söz var. Mən çox bəyənirəm və çox zaman bu sözü işlədirəm. Deyir ki, həyatda qız övladının olması çox gözəldir. Çünki ömür elədir ki, bir ömür azandan namaza qədər olan vaxtdır. Dünyaya gəldiyində qulağına azan oxunar. Öldüyündə isə namazın qılınar, yola salınar, torpağa tapışırlar. Elə o ömür qısalığında da bir gözəl səs var. İki gözəl səs var. Hansı ki, birinci gözəl səs səni laylası ilə qarşılayır, ikinci gözəl səs ah naləsi ilə olsa da səni torpağa yola salır. Yəni, bu gözəl səslər həqiqətən başlanğıcdan sona qədər görürsən nə qədər özündə bir vəhdət daşıyır, nə qədər özündə doğmalıqlar daşıyır. Mən isə balalarımız üçün, övladlarımız üçün hazırlaya biləcəyimiz və onlar üçün çox faydalı olacaq bir şorba hazırlayıram. Bu şorba nədən ibarətdir? Biberləri yağda pörtlətdim. Az yağda pörtlədin siz. Üzərinə ayrıca işgənədə bişmiş, toyuğun, didilmiş hormasını əlavə etdim. Badımcanın qabığını soydum. Badımcanı xırda doğradım, bura əlavə elədim. Daha sonra yer kökünü
sötkəcdən keçirdim, əlavə etdim. Sonra buğda yarmasını qatdım bura. Biraz işkənədən əlavə edib. Buğda yarmasının niyə görə biraz işkənə əlavə edirəm? Çünki oradakı buğda yarması işkənəni öz canına çəkməsi mənə lazım deyil. Mənə lazımdır ki, oradakı buğda yarması, oradakı bulgur həmin o tərəvəzlərin sosunu, həmin o tərəvəzlərin işkənəsini, şirəsini öz canına çəksin. Artıq o şirəni öz canına çəkib, mən ora o artıq doyub. Yəni, əlavə işkənə götürməyəcək və onlar dadında, ləzzətində qalıb, öz nişastasını da parçalamayacaq və o faydalılığını da itirməyəcək. Ona görə də mən rahatlıqla ora soğan əlavə etdiyim. Soğanı isə doğrayıb qızartmamışam, pörtlətməmişam. Çünki uşaqların çoxsun xoşu gəlmir bununla. Mən onu işkənəyə əlavə etdim, işkənədə bişirdim. Dadını tam olaraq işkənəyə keçirdim. Və həmin bu işkənəni əlavə edirəm bu qovrulmuş məhsulların üzərinə. Toyuq işkənəsindən istifadə elədim. Kənd çolpasından istifadə eləsəz, qəşən bir xoruzdan istifadə etsəz, çox gözəl olar. Bunları əlavə etdikdən sonra, bunları qarışdırdıqdan sonra, dostlar, bədən üçün, ümumiyyətlə, böyük adamda, təkcə uşaqlar yox, böyük adamlarında xəstəlikdən sonra bədəni yeniləmək üçün, bədəni möhkəmləndirmək üçün çox gözəl bir şorbadır bu. Və üzərindən də verməşin əlavə edirəm, xırda əriştədən əlavə edirəm. Kifayətdir. Sarı kök əlavə etməmişəm. Ona görə rəngi tam olaraq qaydasındadır. Amma sarı kök, deyim ki, ziyandı yox. Əksinə, sarı kök də çox xeyirdir. Faydalıdır orqanizm üçün. Kurkuminin bədənə göstərdiyi təsir də bir başqadır. Ona görə də istifadə edə bilərsiniz sarı kökdən də. Mən istifadə etmədim. Çünki artıq istədiyim effekti, istədiyim rəngi almışam oradan. Duz istiotu isə indidən istiotu əlavə etmirəm. Amma duzu əlavə eləyirəm. Yaxşı olar ki, uşaqlar üçün eləyirsinizsə, istiot qatmayasınız, istiot əlavə eləməyəsiniz. Çünki istiot həm uşaqlarda bir burun dad bilmə reseptorlarına təsir göstərir. Onlar sonradan yediyi yeməyin dadını bilmir və necə oldu onu yiyir. Onun ləzzətini ala bilmir. Onu artıq bilmir ki, bu biberin dadı necə idi, bu pomidorun dadı necə idi. Ona görə çalışın uşaqlara çox acı yeməklər verməyəsiniz, acı istiot olan yeməklər verməyəsiniz. Ən yaxşısı, bax, sadə formada belə hazırlayırıq. Bir sürpriz zəngimiz var. Mən zəng edən xanımı, zəng edən şəxsin kim olduğunu bilirəm. Amma Elgiz bəy səsdən tanıyacaq, yoxsa yox. Alo. Alo. Hər vaxtınız xeyir, xoş eşitdik sizi. Hər vaxtınız xeyir. Keçmişdir ənki qurtuluş gününüz mübarək, təbrik edirəm. Həmişə belə yaxşı günlər olsun. Amin. Ağa Kərim bəyin də şifrəsə açıq olsun, xeyirli, özürlü, bərəkətli olsun. Bahəm. Qazanı həmişə qaynasın. Bahəm. İlgiz bəyə də təbrik edirəm. Çox sağ olun. İlgiz bəyə məlməsi olmuşam, dil ədəbiyyat məlməsi olmuşam. İlgiz bəyə uzun ömür, can sağlığı. Yaxşı səslər arzulayıram. Bundan da böyük tembiri səslər olsun. Yaxşı mahnılar oxumağı arzulayıram. Və telefon bağlantısında Afaq müəllimədir. Afaq müəllimə. Bəli, Elgiz bəyin dil ədəbiyyat müəllimi olmuş bir xanım, olmuş bir müəllimə. Afaq xanım, təşəkkürlər zənginizə görə. Çox sağ olun. Dəyərli müəllimə. Yəqin ki, siz çox güclü, çox savadlı bir müəllim olmuşsunuz ki, bugün o dil ədəbiyyat tələbənizə, şagirdinizə təsirini göstərib. Bəli, çox gözəl müəllimə olub da, həqiqətən savadlı. Biz onlardan bəhrələnmişik. Müəllim adı ən şərəfli adlardan biridir. Mən Afaq müəllimənin timsalına bütün müəllimlərimi salamlayıram. Allah hər birini qorusun, can sağlığı versin. Həqiqətən də dil ədəbiyyat müəllimi mənim çox sevdiyim müəllimlər siyasındaydı. Mən də öz dil ədəbiyyat müəllimi olan Təranə müəlliməmi, Eynalova Təranə və sonradan səhv etməyəm, son müəllimə rəhmətə gedib, Rəna müəllimə. Çox güclü müəllimlər idi, çox savadlı müəllimlər idi. Və həqiqətən də bu sahəni, bu sənəti mənə öyrədən və onları başa salan, bəlkə də bugün efir önündə durub rahat danışmağımın və sözlərin bir-birinin ardıca muncuq kimi düzmə qabiliyyəti, ardını gətirə bilmə, fikri tam olaraq çatdırma xüsusiyyətləri həmin müəllimələrin sayəsində olub. Efir ümumiyyətcə o efir adamlarına çox lazımdır, dil ədəbiyyatı. Bu dərslikləri daha yaxşı oxumaq, bəli. Həqiqətən, məsələn, bizim özümüzdə, mən üzr istəyirəm böyüklərdən, mən artıq 7 ildir pedagoji fəaliyyətlərində məşğulam, həm texnikomda, həm musiqi məktəbində. Orada da tələbələr həmişə, necə deyərlər, bunu məsləhət bilirəm ki, bu dil ədəbiyyat dərslərini yaxşı oxusunlar.
Ümumiyyətcə kitab oxumağa daha çox üstünlük versinlər. Kitab oxumaq, savad artırmaq. Bəli, bizim ifamız elə səs olmaqla ifaçı olmursan ki, gələk qəzəliyyat da, sözdə, düzgün diksiyan olsun, düzgün tələfizi. Həm də bu o demək deyil ki, sən dil ədəbiyyat müəllimi olacaqsan və yaxud aparıcı olacaqsan. Bir vətəndaş kimi. Dil ədəbiyyatın formalaşması digər sahələrin də formalaşmasına səbəb olur. Onlara kömək olur. Mən dostlarımızdan məlumat vermək istəyirəm. Hər zaman bizimlə olan dostlarımız var. Qidada, yeməkdə, ümumiyyətlə, hansısa bir alış-verişdə seçimlərinizi etmək üçündür bu fasilə vaxtı. Həm istirahət edirsiniz, həm məlumatları alırsınız, həm də ki, sizə lazım olan sahələrdə, bir də görürsən, nəsə almaq istəyirsən, görürsən, hara gedim alım. Bax, o sualların cavabı üçün mən bu məlumatları sizə çatdırıram və dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Muhabbət Düyüləridir. Ən dadlı plovlar Muhabbət Basmati Düyüləri ilə bişir. Muhabbət Düyüləri ilə hazırlanan plovlar özünə məxsus xoş ətri ilə sizi bihuş edəcək. Mətbəxinizi dadlı və doyumlu Muhabbət Düyüləri ilə zənginləşdirin. Muhabbət Düyüləri duzlu suya qoymadan da dən-dən qalır. Dəmlədikdən sonra da daha da uzanır, yapışmır və artımlıdır. Muhabbət əsl basmati keyfiyyətidir və sevdikləriniz üçün ən dadlı plovları muhabbətlə bişirin. Təşəkkürlər Nur çörəyə. Nur çörək tam təbiidir. Nur çörəyin yoğrulması üçün nəzərdə tutulan onun bir hissəsi qədim italyan texnologiyası olan apar üsulu ilə hazırlanır. Nənələrimizin, analarımızın əvvəllər necə çörək bişirirdilərsə, həmin o texnologiyadır və ona görə də bu çörəklər bizə mədəmizə köp, qıcqırma, ağırlıq vermir və eyni zamanda digər qidaların da həzminə köməkliyi göstərir. Apar texnologiyası hesabına çörəyin daxilindəki hərarət 99-100 dərəcəyə çatır. Bu isə o deməkdir ki, çörək tam bişir və çörəyin üzərində yağ qatının olmaması da onun istehsal prosesində yalnız unundan istifadə olunmasıdır. Bir də onu kağız paketdə qablaşdırırıq ki, çörək öz təravətini, ətrini itirməsin. Bizim ev Meybi şəhəri Bakı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşir. 110 min kvadrat metr sahəni əhatə edən bizim ev Meybi şəhəri 70-dən çox brend mağazasını özündə birləşdirir. Geniş avtodayanacaq sahəsinə malikdir. Çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticaret məkanıdır. Hər şey süddən başlayır. Prostakvaşin isə Belarusiya firmalarından ən yaxşı, təzə, keyfiyyətli, ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif edir. Bu, azərbaycanlı evdar xanımların və onların sevimli ailə üzvlərində çox dəyər verdiyi məhsuldur. Bello Yaşad Fondu ilə əməkdaşlığa start verib, əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna yana olunur. Müştərilərimiz Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini göstərə bilərlər. Oynaq ağrıları, osteoxondroz, artrit kimi problemlərin həlli üçün Artex Plaster xüsus olaraq yaradılmışdır. Artex Plaster avtomatik olaraq 43 dərəcədə isinmə ilə infraqırmızı və elektromaqnit təsirlərini aktivləşdirir. Nəticədə Artex birbaşa ağrılı nahiyə 12 saat fasiləsində ağrı kəsici, iltihab əleyhinə təsir göstərib, qığırdağın dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artexi bütün aptekələrdən əldə edə bilərsiniz. Şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringi, tonzilit kimi xəstəliklərin səbəbindən baş verir. Angilor spreyi antibakterial və antiseptik təsir göstərərək virusları məhv edir, iltihab ağrını tez bir zamanda aradan qaldırır. Apteklərdən angilor almaq istədiyiniz zaman əczacıdan rica edin ki, mütləq sizə üzərində Dr. Müller farmologosu olan angiloru versin. Təşəkkürlər bütün dostlarımıza. Şorbam isə yavaş-yavaş bişmədə öz dəmindədir. Qaynamağa çox qoymuruq. Üzərində kəf qatının, köpü qatının olmaması tərəvəzlərin və şorbanın keyfiyyətli bişməsindən xəbər verir. Bunu unutmayın. Əgər üzərində çox köpü gəlirsə, əgər üzərində çox kəf olursa, o deməkdir ki, şorbanı yaxşı bişirməmişsiniz, yaxşı qovurmamışsınız, tərəvəzlər hələ də çiğ qalıb və bu şorba tez qıcqıra bilər, tez turşuya bilər. Ona görə də həmin şorbanı daha yaxşı bişirmək lazımdır. Qonağımız isə Elgiz Əliyevdir. Elgiz bəy, bir daha xoş gördük sizi, bir daha xoş gəlmişsiniz dedi. Nə yaxşı ki, bu vaxtı bizim üçün ayırdınız, bizimlə birlikdə həm söhbət oldunuz. Və Elgiz bəy, ümumiyyətlə, hər insanın sevdiyi bir hissə var. Kimisi özü həkim olsa da, amma könlü hakimlikdədir, məhkəmədədir. Kimisi aşbaz olsa da, ürəyi təyyarədədir. Ürəyi avia qurumlarda, turizmin təşkilində, ümumiyyətlə bu sahələrdə. Yəni, olduğun yerdən fərqli olaraq,
ürəyin əslində başqa bir yerdə olur. Tutduğun sahədən fərqli olaraq, hal-hazırda könlünüzdə, ürəyinizdə buradadımı yoxsa sizin də sevdiyiniz başqa bir sahə var. Yəni cisminiz muğamatda olsa da, ruhunuz... Xeyr, muğamat, muğam sənətini həqiqətən sevmişəm. Ruhum, yəni muğam sənəti elə bir sənətdir ki, ruhunu buna verməsən, yaxşı ifa edə bilmərsən. Maraqlıdır ki, sizi ilk alqışlayan, sizin ifanıza ilk qulaq asan kim olub? Mən bir reallığı deyim ki, mən ümumiyyətcə uşaq vaxt çox kompleksli olmuşam, utancaq. Bizim bir qohum var idi, biz onda məcburi köçkün kimi gəlmişdik. Buradan salamlayıram Ağcabədi rayonunun Qaraxanlı kəndini salamlayıram. Qaraxanlı kəndində ata qohumlarının birinin evində bir yüngül var, məclis idi balaca, ad günü idi. Orada bir nəfər durdu, şeir dedi. Mən özümdən asılı olmayaraq başladım orada oxumağa. Ondan sonra yəni bilindi ki, məndə səs var. Sonra yavaş-yavaş kətdə kəndin xalq artisti olmuşdum. Bütün toylarında oxudurdular məni. Sonra gəldim Bərdə rayonunda musiqi məktəbinə daxil oldum. Və orada da müəllimim Ramiz Bəşirov salamlayıram buradan. Biz də salamlayırıq. Bəli. Və 99-cu ildən isə 12 yaşından Respublikamızın xalq artisti, bizim dəyərlimiz. Bu yaxınlarda da Şərəf Ordeni ilə təltif olunub Profesor Mənsum İbrahimov. Yanına gəlmişəm. Mənsum müəllim, salamlayırıq buradan. Allah can sağlığı versin Mənsum müəllim. Mənsum müəllim hər bir tələbəsinə valideyn qayğısı göstərir həqiqətən. Çox gözəl insandır. Bəli, çox. Mən onu biraz qiyabi tanıyıram. Fikir söyləmək biraz çətindir. Çünki böyük insandır, böyük sənətkardır. Sənətkarın sənəti barədə və yaxud da özü barədə biraz fikir söyləmək çətin olar. Bu biraz çox uzun istəyirəm sözümü görə, amma yekə başlıq olar. Amma çox gözəl sənətkardır. Hər sənətkara həm gözəl sənətkar, həm də gözəl insan olmaq qismət olmur. Şükür Allaha ki, ustadımıza bu qismət olub. Allah onu qorusun. Allah var eləsin bütün sənətçilərimizi, bütün sənətkarlarımızı. Əlbabı müəllim başda olmaqla. Amin. Arif müəllim, Əlbabı müəllim başda olmaqla. Allah dünyasını dəyişənlərə də rəhmət eləsin. Alim Qasımov, Mənsum müəllim. Bunlar hamısı bizim, necə deyərlər, kumirlərimizdir. Bizim görüb götürdüyümüz sənətkarlarımızdır. Allah hamısını qorusun. Onlar canlı məktəblərdir, canlı karifeylərdir. Muğamımızın sütunlarıdır. Onlar canlı akademiyalardır. Hansı ki, o akademiyalardan, o məktəblərdən nə qədər ki, imkanınız var, nə qədər ki, fürsətdir, ey gənclər, cavanlar, gənc xanəndələr, gənc ifaçılar, çalışın ki, onlardan fürsət tapdıqca, imkan tapdıqca onlardan nələrsə öyrənin. Onların keçmiş videolarına baxın, keçmiş görüntülərinə baxın, sualınız yarandığında mütləq yanına gedin, öyrənin ki, Əlbabı müəllim, niyə görə bu hissədə, indi onu siz daha yaxşı bilərsiniz, mən bilmirəm, niyə görə bu hissədə, bunu bişirəndə duzu burada yox, axırda əlavə elədiniz. Ümumiyyətcə, Ağa Kərim əmin, mən buradan Heydər Əliyev Fonduna da öz təşəkkürümü bildirmək istəyirəm ki, biz gənclərə, yəni müəyyən gənclər var ki, onlar üçün həqiqətən o sənətkarlar əl çatmazdı. Amma bu muğam müsabiqələrinin keçirilməsi, muğam müsabiqələri layihələrinin təşkil olunması bir növ onların, siz dediyiniz kimi, onlardan o nəsiyyətləri, o məsləhətləri almaq üçün bizə şərait yaradır. Bəli. Və orada biz hansısa bir səhvimiz olanda Əlbaba müəllimin, necə deyərlər, öz tənqidi, fikri, Arif müəllimin və digər... Allah onlara can sağlığı versin, səhnəmizdə əski olmasın və gənclər də var olsun. Canəli Əkbərov da bizim gözəl sənətkarımızdır. Allah can sağlığı versin, axsaqqalımızdır. Çünki siz gənclər də istedadlısınız və bugün qonağımız Elgiz Əliyev idi. Bizi izlədiyiniz üçün minnətdarım, gəldiyiniz üçün təşəkkürlər Elgiz bəy. Mən təşəkkür edirəm. Və sonda oxuyur xanəndə Elgiz Əliyev. Kəsilib qın satırlar, kəlağa yalvarı qatıb üstündən basar.
Senin o garatelleri.